Qəlblərimizin Qur'an və onun nuru ilə nurani olması, Qur'anı gizlində və aşikarda oxuyub ona əməl edənlərdən olmamız üçün, Qur'an buyurduğu kimi hidayət olunanlardan olmamız üçün, وَالْاَقِبَةُ لِلْمُتَّقِينَ Muhammed zamanla salava zikr edək. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والسماء ذات واليوم الموعود وشاهد ومشهود واليوم الموعود وشاهد قتل أصحاب الأخدود النار ذات الوقود إذ هم عليها وهم على ما يفعلون بالمؤمنين شهود وما نقموا منهم إلا الذي له ملك السماوات والأرض والله على كل شيء شهيد الذين فتنوا المؤمنين والمؤمنات ثم لم يتوبوا فلهم عذاب جهنم ولهم عذاب الحريق إن الذين آمنوا وعملوا الصالحات لهم جنات تجري من تحتها الأنهار الفوز الكبير
بطش ربك لشديد إنه هو يبدي ويعيد إن الذين آمنوا وعملوا الصالحات لهم جنات تجري من تحتها الأنهار ذلك الفوز الكبير إن بطش ربك لشديد إنه هو يبدئ ويعيد وهو الغفور إنه هو يبدئ ويعيد وهو الغفور الودود ذو العرش المجيد فعال ذو العرش المجيد فعال لما يريد هل أتاك حديث الجنود فرعون بل الذين كفروا في تكذيب والله من ورائهم محيط بل هو قرآن مجيد في لوح محفوظ صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار Peyğəmbərə alıb, Peyğəmbərə sələvası çədək. Allahümə sələ alə Muhammed və alim. Haqqı boynumuzda olan ata, ana, ustadı, müəllimlər, bivaris, bədvaris olmaya sələvası çədək. Allahümə sələ alə Muhammed.
Dini İslamın qüvvətlənməsi, din düşmənlərinin məhvünə abud olmalarına sələvası çedik. Allahümme sallə alə Muhammed. Məscidlərin xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin təmir bərpa işlərində, xüsusilə bu son aylarda maddi, mənəvi, fiziki baxımdan kömək edib dəstək olan əzizlərin, özlərinin, ailələrinin səlamətçiliklərinə sələvası gedir. Sonuncu səlavatımızı məclisimizin daha da nurani münəvvər olması üçün əza sahibi zəmanə imami ağamız İmam-ı Zəman əleyhissəlamın zuhurunun təcilinə və xüsusilə özümü deyirəm, gərçi ləyaqətim yox, amma əminəm ki, aranızda imama mənus olan, məşhur olan mərifəti, arifən bi haqqı, haqqını əda edənlər var deyə onların ehtiramına məclisimizə təşrif buyurar, Həzrətin zuhurunun təcilinə sələvası gedir. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Rabbi şəhli sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Qalal-hakim fi muhkam kitabihil-kerim. Əuzu billahi minəş-şeytanir-racim. Əm hasibtə ənə əshabəl-kəhvi vəl-raqim qanu min ayatina əcəbə. Sadaqallahul-aliyyul-azim. Peyğəmbər alı Peyğəmbərə sələvası çedir. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, böyüklərimə, əzizlərimə, seyyidlərimə, xüsusilə məclisimizdə olan, elm əhli olan qardaşlarıma, bir sözlə səsimizi eşidən, bizi izləyən, dinləyən bütün Allah bəndələrinə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları ali dərəcədə qəbul eləsin. Allah bu mühərrəmi ömrümüzün axırıncı mühərrəmi qərar verməsin. Allah cümlə şəhidlərimizi, vətənimizin azadlığı uğrunda canlarını fəda vermiş şəhidlərimizi, şəhidlər sərvəri İmam Hüseyn əleyhissalama qonaq eləsin. Bəli, əziz, möhtərəm möminlər, bildiyimiz kimi İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının bugün 7 mərasimidir və artıq onların şəhadətindən 7 gün keçir və Məhərrəm ayının 17-ci günü biz bir daha eşqimizi Əhl-i Beyt əleyhimus salamlara göstərərək, necə ki Qur'an-ı Kerimdə Uca Rəbbimiz insanlara, bəşəriyyətə, aləmə səsləndi ki, mən Əhl-i Beytin barəsində sizdən yalnız məhəbbət və məvəddət istəyirəm. Məvəddət ayəsi kimi Qur'an-ı Kerimdə keçir. Və bugün də biz məhz elə Əhl-i Beyti olan sevgi məhəbbətimizi nümayiş etdirmək üçün qadınlığı, kişiliyi, qocalığı, cavanlığı Allah evinə İmam Həsən əleyhissalam adına olan məscidə qədəm götürüb gəlmişik. Bəli, biz Əhl-i Beyti olan sevgi məhəbbətimizin təzahürünü və əhdimizi təzələmək üçün gəlmişik və bu gecələrdə məhz elə əsirlərin Kufədə başlarına gələn və əsirlikdən Şamdan Mədiniyə qayıtmaları barədə söhbət edəcəyik. Amma o söhbətlərə keçməzdən öncə bildiyimiz kimi artıq gələn ayın ilə 10-undan, 12-sindən bütün dünyada İmam Hüseyn əleyhissalamın Ərbəyin ziyarətinə qatılanlar olduğu kimi bizim elimizdən, obamızdan, xalq, millət, ölkə, müxtəlif yerlərdən belə o böyük eşq karvanına qatılanlar olacaq. Allah gedənlərin
ziyarətin qəbul, getməyib arzusunda, intizarında olanlara Allah nəsib eləsin inşallah. İstəyərdim biraz Allah ömürdən vəfa qılsa, biz də bu il əzm eləmişik, azmi ərbəyinik. Allah ömürdən vəfa qılsa, elə dostlarla, qardaşlarla, yaxın əziz yoldaşlarla imamın ziyarətinə müşərrəf olub və ərbəyin günü məsciddə xütbədə ola bilmədiyimiz üçün fürsətdən istifadə edib ərbəyinin əhəmiyyəti və mahiyyətinə də işarət etməyi özümə borc bilirəm. Ərbəyin bildiyimiz kimi ərəb dilində 40 deməkdir. Yəni, necə bizdə dünyasını dəyişən atamıza, anamıza 40 mərasimi qeyd edirik, keçiririk. İmamın və yaru ənsarının da 40-cı gününün orada qəbrinin ziyarətində olmağa gedənlər görüblər, milyonlar insanlar gedir. Bu bir sözün həqiqi mənasında imama eşqin, məhəbbətin, sadaqətin göstəricisidir. Hədislərdən bizə tövsiyə olunan budur ki, ərbəyin yolunda ilk öncə insanın səbirli olması və bir də ki, o zəvvarlara yol boyu xidmət etməyi, nəyi bacarırsansa onu xidmət etməyi. Və burada ərbəyindən danışanda bəlkə də bəzilərimiz ürəyi döyünür, gözləri dolur və bu il mən gedə bilmədim, o səfərə qatıla bilmədim deyə pərişan halda olan xanımlar da ola bilər, bəylər də ola bilər. Amma bir şey yadımızda saxlayaq. Düzdür, ora gedənin bir arzusu, getməyənin başqa bir arzusu. O elə bir ziyarətdir ki, getməyən gedib görməyib deyə arzu edir. Amma gedib görən görüb deyə arz edir. Yəni, getməyənin bir Allahı cür arzusu olur, gedib görənin bir başqa cür arzusu olur. Ona görə Allah həm gedənlərə, həm getməyənlərə o ziyarəti gedib görməyi nəsib eləsin inşallah. Mühim olan insanın ruhunun mənəviyyatının Hüseyn ruhi mənəviyyatı ilə formalaşmasıdır. Yəni, Hüseynçi olmaq, o ruhiyyədə olmaq məhz Nəcəfdən Kərbəlaya qədər qət etdiyimiz məsafədən ibarət deyil. Ola bilər ki, sən heç ömrün boyu ora qatıla bilməyəsən, amma sənin ruhun imamın ruhuna bağlı ola. Sənin ədəbin imamın ruhun insanlara xatırlada. Səni görəndə əhl-i beyt yada düşə, danışığından, baxışından, rəftarından, büsbütün vücudundan əgər Əhl-i Beyt əleyhimussalamın ədəbi, əxlağı tərənnüm olarsa, elə sən ərbəyincisən, o ziyarəti gedib görübsən. Məyər Peyğəmbər səlavatullahın sağında, solunda, sağ ikən onu görüb, amma Peyğəmbər səlavatullahdan sonra ona xəyanət edənlər olmadı mı? Məyər İmam Hüseyn əleyhissalamla Kufə cəmatı üz-üzə dayananda onlar bilmirdilərmi ki, Peyğəmbər balası ilə üzbə-üz dayanıblar, dövrün zamanın imamı ilə üzbə-üz dayanıblar, hamısını bilirdilər. Bir nəfər gəlir İmam Cəfər Sadiq əleyhissalama, mən bunu çox bu hədisdən özüm sözün həqiqi mənasında sözün o gözəlliyindən zövq alaram deyə bunu ildə bir neçə dəfə təkrar deyərəm. Düzdür, öz haqqımda, öz barəmdə deyirəm, əli boş, üzü qara günahkarıq. Amma Allah möhlət verib, rüxsət verib, bu imamın məclisinə gəlməklə özümüzü bağışladaq, Allahla o əhdimizi təzəliyək deyə bir nəfər imama deyir ki, ağa, dua ilə ya seyyidi ya mövlahi, ay mənim imamım, ay mənim mövlam, seyyidim. Dua ilə mən behiş dəhli olum. Həzrət təbəssüm eləyir, deyir ki, ax sən mənə niyə demirsən, mən dua eləyim, behişdən çıxmayasan. Deyir, ağa, bu nə söz mən hardan bilim ki, mən behiş
əhliyəm, cənnət əhliyəm, sənə də deyəm ki, dua ilə mən oradan çıxmayım. Biraz böyük sözdür də. İmam buyurur ki, bizi sevirsən, qəlbində sevgi məhəbbətin var, deyir bəli ağa. Deyir, nəsə təklif eləsələr, bizi satarsan qarşılığında, deyir əsla. Deyir, hər kəsin qəlbində bizim sevgi məhəbbətimiz olar, o cənnət əhli olar, behişt əhli olar. Sən ona görə deyirəm, məndən istə dua eləyim, behişdən çıxmayasan, yəni ölənə qədər bizim sevgi məhəbbətimiz sənin qəlbindən çıxmasın. Bu sevgi məhəbbətlə dünyanı deyişəsən ki, cənnətdən də çıxmayasan. Allah bu sevgi məhəbbəti bir göz qırpımı belə bizim əlimizdən almasın. Odur ki, baxsaq tarixdə biz keçən söhbətlərimizdə qeyd etdik, Üveysi Qərəni heç Peyğəmbərlə qarşılaşmayıb. Ömründə bir kərə gəldi ziyarət eləyə, Peyğəmbər səfərdə idi, görə bilmədi. Amma qaydanda ilk sözü bu oldu, Ənə əşummu raihətə əxil Üveys. Mən qardaşım Üveysin qoxusunu, onun ətirini duyuram, hiss edirəm. Və dünyasını dəyişəndə vəsiyyət elədi ki, mənim əbamı qardaşımı Üveysə verəsiz. Odur ki, Peyğəmbər səlavatullah hədislərdə var, sahabəsinə buyurdu, Ləqqini səlamə alə ixvani, mənim salamımı mənim qardaşlarıma çatdırın. Dedilər, ya Rasulallah, sənin qardaşların kimdir? Buyurdu ki, bir zaman gələr, axır öz zamanda bizə onların sevgi məhəbbəti ağ kağızın üzərindəki qara yazıdan, nöqtədən. Biz nə imam görmüşük, nə Peyğəmbər görmüşük. Amma ağ yazının üstündə, ağ vərəqin üzərindəki bu yazıdan biz onları oxuyub, onlara mərifət, məhəbbət yetirmişik. Həzrət buyurdu ki, mənim həqiqi qardaşlarım onlardır. Axır öz zamanda gələrlər və bizi görmədən bizə sevgi, məhəbbət bəsləyərlər. Ona görə bu sözləri qeyd etdim ki, biz qədrimizi bilək, qiymətimizi bilək, hardayıq onun fərqinə varaq və bir də Ərbəyin ziyarətində ona görə dedim bu iki şeyə daha diqqət yetirmək lazımdır. Səbirli olmaq, çünki behişt insana o savab əməl durduq yerə verilməz. Əfsəlül əmali əhməzuha hədislərdə var. Əməllərin ən savablısı, ən zəhmətlisidir. Ən əziyyətlisidir. Yəni, o savabı əldə etmək üçün zəhmətin, əziyyətin nə qədər çox olarsa, bir o qədər savabın çox olar. Və oradakı xidmətlər yol boyu hər kəsə bəllidir. O bir nəfərin haqqında yazırlar. Heç bir şey olmur maddi cəhətdən imamın yolunda bir şey sərf eləsin. Amma görürlər, bunun bax, həqiqətən imana bax, eşqa bax, məhəbbətə bax. Biri istidən əziyyət çəkəndə, istinin altında olanda, gəlib orada dayanarmış, ona kölgə salarmış. Səbəbin soruşanda deyir ki, mənim bir əlimdə pulum yox, imkanım yox, nəsə alam. Amma qiyamət günü mən də Peyğəmbər məhsərində deyim ki, Hüseynin zəvvarına kölgə belə salma imkanım olub deyə, insan dayanır, deyir, gün mənə dəysin, amma onun zəvvarına dəyməsin. Bu, eşqin təzahürüdür. O yol boyu gedənlər görüblər, adamın əyğını yumaq üçün növbəyə dayanırlar. Mən bunu əminliklə və cəsarətlə söyləyirəm ki, bəlkə də aramızda elələri var indiyənə qədər öz atasının əyğın yumayıb. Mən demirəm, ha, yumağı özüə eyib bilibsən, o cür başa düşmə. Amma heç tanımadığın adamlar qabağıva qaçır, əyğı yuyur, sonra yuandan sonra öpür yola. Səni mən buna başqa cür baxa bilərəm. Amma adam gör özünü nə qədər imamın yolunda. Yəni sən mən bəlkə də bu sözü eşidəndə bəzilərdə başqa cür qoşma qoşa da bilər. Amma dərindən bir düşünsək, bəzən qardaş qardaşının əyğını yumur, oğul atanın əyğını yumur, amma tanımadığın adamlar
canfəşanlıq edir ki, sən imamın zəvvarsan, gör kimin yolunda qədəm götürüb gəl. Dərindən bir düşünəndə bu Allahı aləmdir sözün həqiqi mənasında. Və ya adətən bütün dünyada bu cürdür. Elə bizim ölkədə də o cürdür. Yəni bir dövlət əhmiyyətli bir tədbir keçiriləndə süni qiymət artımı yaranır. Burada taksi şoföründə olan, taksidə işləyən ya özəl ya belə deyə şirkətdə görürsən normalda aeroportdan məsələn Koroğluya 10 manat adısa, bu əcnəbi vətəndaşdır, turistdir, görürsən manatı dollara çevirir. Və yaxud da ki, məsələn, biraz artırır da onlara, mən çox incəliyə getmək istəmirəm. Yəni, süni qiymət artımı yaranır. Amma Kərbəlada bax, insanlar 11 ay boyunca pullarını yığırlar. O bir ay Allah yolunda qiymət artırmırlar, havayı. Mənim bir dəfə səfərlərim biri yadımdadır. Bunu, bu hissəsini deyib, bu günlərin söhbətinə yenə deyirəm, mən fürsət bildim ki, qarşıdan əksəriyyəti ərbəyinə hazırlaşır deyə, bu məsələlərə incə nöqtələrdir deyə diqqət etsinlər, o baxımdan qeyd edirəm. Deməli, gömrüyü keçmişdik İraq ərazisinə. Neçə avtobus idik, yolda biraz ləngimələr olmuşdu, otelə vaxtımızdan bir neçə saat da keçmişdi. Bir neçə cavan rəsmən avtobusun qabağını kəsdilər. Dil bildiyimizdən xahiş elədik. Bir o rəsmən yola uzanmaq necə olar? Yəni ki, üstümdən gəl keçdə bu qaydada. Çox israr elədik. Bu dedi ki, ehsanımız hazırdır, süfrəmiz hazırdır. İzah elədi ki, yolda yubanmışıq, sərhəddə yubanmışıq, gedəcəyimiz yerə də yubanırıq, getməliyik. Bu çox israr, biz üzrxahlıq eləyəndə bu başladı hönkür-hönkür ağlamağa və bu sözləri demək ki, mən əmin oldum ki, mənim ehsanım qəbul olmadı. Yaxınlaşdım, dedim, axı, niyə belə deyirsən? Dedi ki, mən bu ehsanı tədarük görəndə, dedi, siz ilk zəvvar idiniz ki, yaxınlaşırdım. Tədarük görəndə ağam İmam Hüseynlə belə əhd bağlamışdım ki, əgər birinci yaxınlaşdığım zəvvarlar bu ehsanı qəbul eləsələr, mən biləcəm ki, mənim ehsanım qəbuldur. Əgər qəbul eləməsələr, mən biləcəm ki, ya əməlimdə, ya da ehsanımda bir qüsurum var. Deyir, mən əmin oldum ki, imama layiq ola bilər ya əməlim, ya da ehsanım. O sözdən sonra qərar oldu, dedi, heç olmasa çörəklərin arasında, fətirlərin arasında, çünki neçə avtobus zəvvar düşər yığmağı və s. İnanın, onu qəbul edəndən sonra o uşaq tək ayağa nə qədər mani olsaq da o ayaqdan öpərək hönkür. Yəni bu sözün həqiqi mənasında yalnız və yalnız bu ziyarətin əhmiyyətini və mahiyyətini dərk edən insanlar bunu başa düşə bilər. Ola bilər, kənardan baxan sənə məcunun təki, bir dəli təki baxa bilər. Amma məsələnin həqiqətinə varanda bu yalnız doğrudan da bu ziyarət insanın əqlinin fövqündə duracaq məsələni özündə ehtiva edir. Bəli, bu günlər o günlərdir ki, İmam Hüseyn əleyhissalamın yaru ənsarının başlarının nizədə Şamə aparıldığı günlərdir. İnşallah mən zikri müsibət hissəsinə toxunacağım. Qardaşımız, əzizimiz Hacı Zahir də inşallah gəlib çatıb yəqin ki, buralıqdadır. Bəli. Odur ki, İmam Hüseyn əleyhissalamın bu günlər bir günləridir ki, artıq o yaru ənsarının, əshabının o çətin günləridir, ağır günləridir. Günlər o günlərdir ki, o körpə balaların başlarını, kəsik başlarını nizliyə vurub küçələrdə gəzdirən anlarıdır. Bildiyimiz kimi, tarixdə bir neçə nəfər çox ağlayan olub,
onlardan da biri İmam-ı Zeynül Abidin ağadı. Hədislərdə var, mərhum Seyyid İbni Tavus Luhuf əsərində yazır ki, Faruviyə ənə Sadiq aleyhissalam, İmam Cəfər Sadiq aleyhissalamdan hədis nəql olunur ki, ənəhu qal. İmam Cəfər Sadiq aleyhissalam buyurur ki, İnnə Zeynəl Abidin aleyhissalam bəka alə əbihi ərbəinə sənətən. İmam Zeynül Abidin ağa atası İmam Hüseynə, yaru ənsarına 40 il ağlayıb. Saimən nəharəhu, qaimən leyləh. Günüzləri oruc tutarmış, gecələri də ibadət edərmiş. فَإِذَا حَذَرَ الْإِفْطَارُ وَجَاءَ غُلَامُهُ بِتَعَامِهِ وَشَرَابِهِ فَيَزَعَهُ بَيْنَ يَدَيْهِ فَيَقُولُ كُلْ يَا مَوْلَايِ Hədistə İmam Cəfər Sadiq əleyhissalam nəql edir, deyir, qulamı elə ki, iftar vaxtı olardı, gətirərdi, su qoyardı, təam qoyardı, qabanı deyərdi, buyur, yeginən ağam, seyyidim, iftaru az. Həzrət buyurardı, fəyəqul, qutiləbnu rəsulilləh caiən, qutiləbnu rəsulilləh ətşana. Deyərdi, mən necə bundan yeyim ki, Peyğəmbərin balası atamı ac acına qətlə yetiriblər, başını kəsiblər. Mən bu sudan necə içim ki, atamı susuz halda, su kənarında şəhid ediblər. Buyurur, fələ yədəli yükərrir dəlik və yəbki hətta yəbtəllə təamuhu min dümu'i. Deyir, o qədər ağlayardı ki, həzrətin göz yaşı onun xörəyinə qarışardı. Fələm yəzəl kəzalik hətta ləhiqə billahi əzzə və cəl. Deyir, ölənə qədər, Allaha qovuşana qədər həzrət günüzləri oruc oldu, gecələri ibadət və ömrünü ağlamaqla. Deyir, bir gün həzrətə dedilər ki, ağa, niyə bu qədər ağlayırsan? Yəni, günə-gün hesabı ilə 34 il Kərbəla hadisəsindən sonra 40 il hədislərdədir, amma 34 il həzrət ağlamadığı gün olmayıb. Düşünəndə ki, insan hər gün. Həzrət cavabında deyir ki, həzrəti Yaqubun 12 balası var idi, 12 övladı var idi. Onlardan biri həzrəti Yusif zindana düşmüşdü, hələ şəhid olmamışdı. Amma Qur'an-ı Kerim nə buyurur? Ağlamaqdan həzrəti Yaqubun gözü tutulmuşdu. Deyir, həzrəti Yaqubun bir Yusifi zindandaydı, ağlamaqdan Yaqubun gözü tutulmuşdu. Mənim gözümün qabağında bir gündə 18, 72-nin 18-i Bəni Haşimdən olub. Deyir, mən necə ağlamayım ki, bir gündə mənim 18 Yusifimi gözümün qabağında doğrayıblar. Mən necə ağlamayım ki, su kənarında qundaq qardaşımı susuz qanına qəltan ediblər. Çox ağır günlərdir və tarixdə var. Mən bugün mütaliə eləyəndə İmam-ı Zeynül Abidin ağadan hədislərdə varmızdır. Əbi Mixnəf, burada el məhli olan qardaşlarım var, ən qədim məktəllərdəndir. Tarixdə Səhli ibn-i Səyid adlı deyir, mən bu günlərin söhbətləridir. Deyir, Kufədən artıq əsrlər Şama gəlmişdi. Şamın küçələrinə daxil olanda mən yaxınlaşdım. Çünki imam üçün ən ağır faciələr Şamda baş verib. Üç dəfə həzrət əsirlikdən qaydandan sonra soruşurlar ki, sizin üçün ağır hara oldu? Kərbəlanı demədi, Aşuranı demədi. Üç dəfə Əşşam, Sümməşşam, Şam. Üç dəfə və orada həzrət buyurdu ki, bizim üçün ağır ona görə oldu ki, bizi əsas girişdən qapıdan apardılar, insanların o dil yaraları, deyir, ən çox məni narahat eləyən məsələlərdən biri Şamı ona görə arzulamıram ki, o körpə uşaqlar ki, deyir, əlimizə də zəncir vurmuşdular, boynumuza da zəncir. Bizi cəmaatın arası ilə aparanda o namərdilər, məlunlar
kimin əlində qılınc, kimin əlində xəncər, kimin əlində nizə var idi, o körpə balaların bədəninə batırırdılar. Deyir, mən müdafiə eləyə bilmirdim. Baxın, biz tanımadığımız bir körpə uşaq küçədə yıxılanda özümüzü atırıq qabağına ki, ona olmasın, mənə olsun. Amma deyir, o namərdilər, məlunlar, kimisi nizə ilə, kimisi xəncərlə, qılıncla o körpə balaların, rüqəyyənin, səkinənin, gülsümün o körpələrin bədəninə batırırdılar. Deyir, mən dözə bilmirdim. Ona görə Şam mənim üçün çox ağır keçdi. Deyir, bizi elə yerdən aparırdılar, yuxardan od tökürdülər, kül tökürdülər başımıza. Deyir, od atanda əmmaməmi od tutdu, başımı od tutdu. Həzrət bunları sayır-sayır. Səhl ibn-i Səid deyir, mən o yerdə imama yaxınlaşdım, imamı tanıyırdım. İmamın əlində, qolunda zəncir. İnanın, bəzi məktəllər var. Allah şahidimdir ki, bəzən insanın ruhu öz adımdan deyirəm, özümü toparlayıb onları olduğu kimi yetirə bilmirəm. Elə məktəllərdə sözlər var, bəzən müxatəb onun əhli olmur, bəzən adamın öz mənəvi halı o halda olmur. Səhl ibn-i Səid deyir ki, mən İmam Zeynül Abidin ağaya yaxınlaşdım, dedim, ya Mövlaya, həlləkə hacə. Deyir, daha bir köməkliyi eləyə bilmirəm, amma yaxınlaşdım, dedim, ağa, bir istəyim var, bir hacətim var, sənə nə kimi indiki halında xidmət eləyə bilərəm. Deyir, imam cavabında buyurdu ki, fəqalə li həlləkə minət darahim şey, Səhl ibn-i Səid, yanında pulun var, həzrət buna deyir. Dedim, nəam yəbnə Rəsulillah, bəli, ey Allah Rəsulü. Buyurdu, xuz minha şeyən fədfəğu ilə hamilir rəs. Dedi, o puldan bir qədər, bir miqdar götür. O atamın ki, kəsik başını ki, nizliyə vurub, deyir, bizə o qədər ağır idi. Təsəvvür elə, imam gör bir haldadır, inan bunları bir neçə məktəldən bir söz deyib, qardaşıma təhvil verəcəm. Deyir, Şam ona görə ağır idi ki, o körpə balaların gözü qabağında başa daş atanlar, qan axa-axa vuranlar, deyir, hərdən yerə düşərdi. Balalar istəyəndə o başa yaxınlaşsın, taziyanı ilə vurardılar. Təzədən götürüb nizliyə, harda tarix belə cəfa görüb, bir atanın gözü qabağında balasın, ya balanın gözü qabağında atanın başının, o kəsik başına bu cür hadisələri tarix elə Kərbəlada görübdü. İmam deyir, bizə o ağır idi. Səhl ibn-i Səidə deyir ki, üstündəki o puldan bir qədərin, bir miqdarın o atamın başını ki, nizəyə vuran var, ha? Apar ona ver. Vəmru ən yubəidəhu ənin nisa. Deyir, apar ona ver, onu biraz uzağa aparsın. Bu xanımlar o kəsik başı görməsin, cəmaatın diqqəti o başa yönəlsin, bizim xanımlarımıza baxmasınlar, çox nəzər eləməsinlər. Gör, faciəyə bax, deyir, mən apardım həmin o başı ki, nizədə vurub aparan var idi, puldan bir qədər verdim. Deyir, mən bu işi görəndən sonra imam orada bir dua elədi. Həşərək Allah məana yomel qiyamət, dedi Səhl ibn-i Səid, görüm sənin bu işuə görə Allah qiyamətdə səni bizlə məhşur eləsin. Gör o başı biraz qabağa aparmaq imamın qəlbinə nə qədər su səpib. Dua elədi ki, həşərək Allah məənə yomel qiyamə. Səhl ibn-i Səid, görüm Allah səni qiyamətdə bizimlə məhşərə gətirsin. Orada deyir, bu işi görəndən sonra bir imamın dilindəndir, mən çox danışıb sizi çox yormaq istəmirəm, qardaşım o gözəl səsi ilə inşallah zikri müsibətə toxunar. Amma imamın dilindəndir, çox doğrudan da bəzən düşünməyə insanı vadar eləyər ki, gör imam orada nə qədər əziyyət görüb, nə qədər çətin. Səhl ibn-i Səid deyir ki, imam belə dua etdi ki, belə bir söz ifadə işlətdi ki, Fəyaleytə ummi ləm təlidini və ləm yəkun fi dəməşq. Ey kaş, anam məni doğmayıydı. Fəyaleytə
ummi, ey çaş, anam məni ləm təlidini dünyaya gətirməydi. Mən bu Dəməşqi nəinki elə başa düşməyək, ha? İmamın zərfiyyəti çatmırdı bunları qəbullanmağa, yox. Amma körpə balaların başına bir müsibətlər gətirmişdilər. İmam deyir, Şam ona görə bizə ağır idi ki, bizi elə yerdə saxlayırdılar ki, onun tavanı yox idi, damı yox idi. Günüzlər o körpə balalar istidən əziyyət çəkirdi. Gecə də soyuqdan əziyyət çəkirdi. Deyir, Şam bizim üçün çox ağır oldu. Baxın, o əsirlikdən qaydanda son sözümdür. Ta Ərbəyinə yollanırıq, Ərbəyin səfərimizdir. Nöman ibn Bəşiri həvalə eləmişdilər Əhl-i Beyt qaydanda. Deyir, əsirləri qaytaranda gəldi iki yol ayrıcına çatdı. O yol ayrıcında Nöman ibn Bəşir gəldi İmam-ı Zeynül Abidinə ədəblə səlam ərz elədi. Dedi, seyyidi mövla, ya imamı, ay mənim imamım, seyyidim. Biz iki yol ayrıcındayıq. Yolun biri Mədiniyə gedir. Əsirlər Mədiniyə qaydırdılar. Yolun biri Mədiniyə gedir, biri isə Kərbəlaya. Mən Kərbəladan Mədiniyə yol salım, yoxsa birbaşa Mədiniyə gedim. İmam buyurdu ki, bizi atam, bibim, əmməm Zeynəbə tapşırıb. Sağları, bu dəstənin, qafilənin başçısı bibim Zeynəbdir. Ged bibimdən xəbər al. Deyir, mən ədəblə yaxınlaşdım, ya əmməti, ya Zeynəb, bibim Zeynəb. Biz iki yol ayrıcındayıq, biri Mədiniyə, biri Kərbəlaya, hansı yoldan? Deyir, xanım, Kərbəlanın adını eşidəndə başladı ağlamağa. Dedi, Bəşir, mən yollarda balalara görə, bu körpələrə görə qardaşlarıma doyunca ağlamamışam. Mən ağlamağımı Kərbəlaya saxlamışam. Olar ki, mən qardaşımı ziyarət eləməmiş Mədiniyə gedəm. Da gəlir qəbr üstə nələr mən oradan keçirəm. Bir kəlmə xanımın o əsarətdə başına gələn müsibətdən qəddinin xəm olması, o 55 yaşının 50-dən sonra o başına gələn hadisələr, deyir ola ki, əsirlər Mədiniyə gəlir, İmam Zeynül Abidin ağa dayanır, Əbdullah ibn Cəfər, xanım Zeynəbin həyat yoldaşı, əmsi oğlu imamın göstərişi ilə Mədinədə Bəni Haşimin tayfa başçısı kimi qalmışdı üzərində. Deyir, gəlirlər bir-bir salamlaşır, xanım Zeynəb də dayanıb İmam-ı Zeynül Abidin ağanın yanında. Çox eşitməli bir sözdür, bundan sözümü bitirirəm. Deyir, Əbdullah ibn Cəfər təsliyə tərz eləyir, orada rubabın dilindən, hamısından zikri müsibətlər var. Əbdullah təsliyə tərz eləyəndən sonra xanım Zeynəb də İmam Zeynül Abidin ağanın yanında. Deyir, səccadım, Zeynəbi də şəhid elədilər. Yanındadır, amma tanınmaz haldadır. Deyir, səccadım, Zeynəbi də, çünki onların o xəbərləri yoxdur əsirlikdən qaydanda. Xanım Zeynəb səlamullah əleyhə buyurur ki, Cəfər əmoğlu, tanımadın məni. Zeynəbəm bir gündə neçə qardaşı balaları, qardaşı balaları dünyasını dəyişən Zeynəbəm.